haberleri. Turizm haqqında yeni hazırlanan qanun layihəsi Milli Məclisə daxil olub. Milli Məclisin Əmək və Sosial Siyasət, İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında müzakirə zamanı məlum olub ki, turizm sektoruna 2 milyard dollardan çox sərmayə qoyulub. Yeni qanun layihəsində turizmlə məşğul olmağa başlayan sahibkarlara ilk illərdə müəyyən imtiyazların və faizsiz kreditlərin verilməsi məsələsi də öz əksini tapıb. Turizm haqqında yeni qanunun qəbulu bu sahənin inkişafına əlavə imkanlar yaradacaq və təkan verəcək. Bu, turizm xidməti infrastrukturunun genişləndirilməsi, otellərin sayının artırılması, mədəniyyət obyektlərinin turizm nümayiş obyekti kimi istifadə olunmasının təşkili, regionlarda turizmin inkişafı, turizmin müxtəlif növlərinin təşviqi baxımından əlavə imkanlar verəcək. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirdi ki, 1999-cu ildə qəbul edilən turizm haqqında hazırki qanun yeni qlobal çağırışlara cavab vermir. Dünyada 2 milyard nəfərə yaxın turist bazası var. Azərbaycan da son illərdə bu sahədə yaxşı nailiyyət əldə edib. Turizm infrastruktur bazası formalaşdırılıb. Pandemiyadan əvvəl 2019-cu ildə ölkəyə 2 milyon 800 min nəfərdən çox turist səfər edib. Ümumdaxili məhsulda turizmin payı 2,4%-ə çatır. 80 mindən çox vətəndaş bu sektorda çalışır. Yeni qanun layihəsində isə bu sektorda məşğul olmağa başlayan insanlara müəyyən imtiyazların, faizsiz kreditlərin verilməsi məsələləri nəzərdə tutulur. Məqsəd turizm xidmətinin təşkilini daha da müasirləşdirmək, turist hüquqlarını qorumaq, bu sahədə kadr ehtiyatlarının hazırlanmasını beynəlxalq şərtlərə uyğunlaşdırmaq, ölkənin turizm potensialını daha geniş təbliğ etməklə rəqabət qabiliyyətli turizm sektoru yaratmaqdır. Qanunda qeyd olunan bir çox məqamlar turist sənayesinin fəaliyyətini stimullaşdırmaq və asanlaşdırmaq məqsədidir. Yeni sənayenin üzvləri üçün ağır öhdəliklər nəzərdə tutulmur. Əksinə, onların daha səmərəli fəaliyyəti üçün mexanizmlər təklif olunur. Layihədə həm xarici, həm də daxili turizmin inkişafı üçün bütün detallar nəzərə alınıb. Qarabağın turizm potensialından istifadəyə imkan verən müddəalar da qanunda əksini tapacaq. Ümumilikdə isə regionlarda həm yay, həm qış, həm də aqroturizmdən istifadəni stimullaşdırmaya yeni baxışlar formalaşacaq. Bu isə qeyri-neft sektorunda gəlirlərin artmasına və məşğulluğun yüksəlməsinə kömək edəcək. İndiyə qədər turizm sektoruna Azərbaycan dövləti və özəl sektor tərəfindən 2 milyard dollara yaxın investisiya qoyulub. Bu qoyulan investisiyanın nəticəsində bizim iqtisadiyyatımızın nə əldə edə biləcəyinə baxsanız, qeyd etmək istəyirdim ki, növbəti 4 il ərzində Azərbaycanda turizm sektorunun artım tempinin gözləndiyimiz 32%-ə yaxındır. Qanun layihəsinin müzakirəsi zamanı İnzibati Xətalar Məcəlləsində turizmlə bağlı əksini tapan müddəalara da dəyişikliklər təklif edildi. Dəyişikliklərdə bu sahədə baş verə biləcək qanun pozuntularına qarşı məsuliyyətin artırılması və cərimə sanksiyalarının yüksəldilməsi təklif olunur. Əli Rzayev, Zaur Dadaşov, Lalə Məmmədova, İqtisadiyyat xəbərləri.